Yanvarın 10-undan 11-inə keçən gecə bu ilin birinci ay tutulması baş verəcək. Şamaxı Astrofizika Rəsədxanasından verilən məlumata görə bu yarım kölgəli ay tutulması olacaq. Tutulma hadisəsi saat 21:08-də başlayacaq və saat 1:12-də, yəni gecə saat 2:12 dəqiqə işləmiş başa çatacaq. Tutulma hadisəsini Avropa, Asiya, Afrika, Avstraliyada müşahidə etmək mümkün olacaq. Məlumat üçün bildirək ki, bu il ərzində 4 ay tutulması müşahidə olunacaq. Bütün tutulmalar yarım kölgəli ay tutulması olduğundan adi gözlə deyilənə görə görmək çətin olacaq.